Yeni Azərbaycan Partiyasının yaranmasının 30 illiyi ilə bağlı silsilə tədbirlər davam edir. Bu dəfə Bakı Gənclər Mərkəzində partiyanın fəaliyyətinə nəzər salınıb. Çıxış edənlər bildiriblər ki, ölkəmizin ağır dövründə Yeni Azərbaycan Partiyasının yaranması həm də ölkədə demokratik mühitin inkişafına mühüm töhfə idi. Ümummilli lider Heydər Əliyevin ideyalarının tərənnüm olunduğu partiya ötən müddətdə beynəlxalq əməkdaşlığı da möhkəmləndirib. Azərbaycanın son illərdə əldə etdiyi böyük nailiyyətlər Ulu Öndərin yaratdığı və bugün Prezident İlham Əliyevin sədri olduğu Yeni Azərbaycan Partiyasının fəaliyyəti ilə bilavasitə bağlıdır. Vətən müharibəsində qazanılan qələbə də partiyanın yürütdüyü ideologiyanın rolu danılmazdır. Çıxışlarda partiyanın gələcək fəaliyyətinə dair planlardan da bəhs olunub.